Son günlər Ermənistan mətbuatı Ermənistandan kənd təsərrüfatı məhsulları daşıyan yük maşınlarının yuxarı Lars keçid məntəqəsində bir neçə gün boş qaldıqdan sonra Ermənistana geri qayıtması ilə bağlı məlumatlar yayıb. Bu nə ilə bağlıdır? Azadlıq Radiosunun jurnalistləri vəziyyəti öyrənmək qərarına gəliblər. Müsahibədə yük maşınlarından birinin sürücüsü qeyd edib ki, səbəb Ermənistan-Rusiya münasibətlərinin gərgin olmasıdır. İnsanlar məhsulların Ermənistandan çıxarır, amma ruslar hamısını Ermənistana qaytarır. Mənə elə gəlir ki, bu siyasi oyundur. Ruslar sadəcə olaraq erməniləri bezdirmək istəyirlər. Ermənistan hökuməti Rusiya ilə münasibətləri korladı. İndi ruslar bu yolla bizdən qisas alırlar. Artıq bir neçə gündür ki, burada həm ixrac, həm də idxal yük maşınları dayanır. Başqa bir sürücünün sözlərinə görə onun yük maşınında 20 min kiloqram pomidor xarab olub. Rusiya tərəfi Lars keçid məntəqəsindən onu yenidən Ermənistana göndərib. Bu pomidorlar artıq satışa yararlı deyil. Gördüyünüz kimi bütün mallar xarab olub. Bu məsələ ilə bağlı İrəvan sakinləri də Arımlurun jurnalistlərinə öz fikirlərini bildiriblər. Rusiya bütün bunları bilərəkdən edir. Bununla da Ermənistanı diz çökdürmək istəyirlər. Bizə bildirirlər ki, öz başına heç bir qərar vermək hüququmuz yoxdur. Onların özləri də sanksiyalar altındadılar. Ona görə də bizə qarşı sanksiyalar tətbiq etmək istəyirlər. Qoy istədiklərini etsinlər. Bütün çətinliklərə qalib gəlmək üçün güclü olmalıyıq. Bütün bu konservləşdirilmiş məhsullar bizə aid deyil. Tezliklə bu insanlar orada aclıqdan və soyuqdan öləcəklər. Kimi nəzərdə tutduğumu soruşursunuz? Əlbəttə ki, bizim erməni sürücüləri. Bu qoyunların Lars yolunda nə işi var? Məgər Ermənistanda erməninin olan nəsə varmı? Qaz, işıq və daha çox şey Rusiya məxsusdur. Bizim əzraflar it kimi ancaq Rusiyaya hürməyə bilirlər. Onların axmaq hərəkətlərinin əvəzini başqaları ödəyir. Biz dözməliyik, başqa seçimimiz yoxdur. Məgər nə vaxtsa Ermənistan-Rusiya münasibətləri normal olub ki, bunu xatırlamıram. Lars həmişə Ermənistan iqtisadiyyatının inkişafına mani olan amil olub. Kanalımıza abunə olaraq bizə dəstək olun və hər gün ən yeni xəbərlərdən xəbərdar olun.